Барс или Реал? Реал, Мадрид. Роналдо или Месси? Роналдо. Почему? <laughs> Из-за <то>, что Реал? Роналдо <laughs> Цалшканда. В Азербайджане остались гонорары с шестью нулями? Йох. Твой совет юным футболистам? Инстаграма гирмасын. А, вот так? Да. Я думал, уезжайте в Европу. <laughs> да. Ruslan tı başladı zəniməcə futbolla 7 il uşaq-gənclik idman məktəbində Bakıda. Kənar təsəvvür etdim ki, futbolçu olmaq istəyirəm. Mən futbolu başladığımda bizim klubda cəmi 3 futbolçu var idi. Biri mənim məndən böyük olan bir qardaşım var, o idi və bir də başqa bir uşaq var idi. Hı. Və biz belə-belə oynadıqsa, artıq uşaqlar toplaşmağa başladı və ondan sonra mən daha futbolla daha həvəslə, daha istəkli getməyə başladım. Bilirsiniz, və... futbolçular обычно ассоциируется с клубами, где они больше всего играли. И в данном случае ты больше всего играл в Невчи. Это флагман азербайджанского футбола, клуб Невчи. Расскажи, пожалуйста, про свой период Невчи и почему ты перешел в Хазар Ленкоран. Сонда Ə, aramızda klubda bir iki nəfərlə aramızda biraz incikli oldu, anlaşılmazlıq oldu. Onlar elə başa düşürlər ki, mən ə, transfer baxımından onlardan daha çox pul istəyirəm, amma o elə deyildi. Çünki həmin dövrdə Xəzər-Lenkoran çox böyük bir maliyyə dəstəyi var idi. Demək olar ki, Qafqazda ən böyük maliyyə dəstəyi olan bir klub idi və onlar mənə çox böyük bir ə, transfer təklifi göndərmişdilər. Dəy получил предложение от Хазар-Ленкоран ə və klub bel protiv того чтобы выдавать тебя. Birinci təklif oldu. Xəzər lənkəranın təklif gəldi, yaxşı, böyük bir məbləğdə. Həmin dövrdə Azərbaycan futbolu üçün o məbləğ rekord bir məbləğ idi. Hı. Və mən bunu klub rəhbərlərinə bildirəndə ki, mənə belə bir böyük bir ə, təklif gəlib və ən azından mən də istəyirəm ki, öz Neftçi-ki müqaviləmi də biraz klub qaldırsın. Sadəcə olaraq biraz söhbətlər uzandığından bu məndə bir incilik yaratdı Hı. ki, məsələlər uzanır. Uzahatdan artıq biz qərar verdik ki, bəli, mən Xəzər Lənkəranə gedəcəm. В то же время в интервью Azeri Sport, э, ən son yenidənə ki, o oldu, э, ты сказал, цитирую, я не могу быть доволен своим статусом в Сабах. Говорит ли это о том, что ты планируешь сменить клуб? Yox, Sabahda hər şey mənim ürəyimdə də düzdür. Mən hələ Sabaha verəcəm, elə istəklərim var, çünki mən bu kluba gələndən tam istədiklərimi kluba verə bilməmişəm bə də hazırda bir təxminən 4 ay Dənizlispor-da oynadım. Am, Türkiyə Superliq-ə keçid perspektivi var? Məndə Dənizlispor-da çox istirdim o vaxt. Deməli, 16 yaşım var idi, Dənizlispor-da dəvət göndərdilər. Düz ordan oturum icazəsi olmadığından ə, mən peşəkar müqavilə imzalaya bilmədim və Orda əvəzedici komandada ə, gəlmə futbolçuların, legendar futbolçuların oynamasına icazə verilmirdi. O cəhətdən problem yaşadım və mən ölkəmə qayıtdım, Azərbaycana qayıtdım. Amma həzamandır, hər şey vaxt görsəcək. Futbolda hər şey olur. Ona görə də ki, əsas odur ki, mən öz sağlamlığıma fikir verim, formada olun, daim oynayım. Təklif olarsa, əlbəttə dəyərləndirməyə dəyər. Mnogiye futbolnyye grandy Милан, Барселона и так далее открывают uh, свои футбольные академии uh, или планируют открывать футбольные академии в Баку. Uh, это прибавляет интереса со стороны молодежи к этому виду спорта. Милан, Барселона футбол мектеблары ёкту, тиңче ойнда жерр есми бир тарафта шо олсун, ки Азербайджандо онун тәмәлиг олсун, ама ки түрк клубларнан Qarabağstanın rəsmi distribyutoru var, Azərbaycanda Qalatasarayın da var, amma Türk klublarına daha çox ə, klublar var ölkəmizdə. Məncə orada yetişən uşaqlar ə, Türkiyə vasitəsilə ən azından Türkiyəyə dəvət olunaraq orada bir müddət təcrübə topladıqdan sonra əlbəttə Avropaya çıxış olarlarsa daha rahatlar. Mən ki Azərbaycandan getmək, ə, Türkiyədən olarsa Avropaya çıxış eləmək daha yaxşı olar. Ən azından Türkiyə Superliqasına çıxış edəlsələr də Azərbaycan futbolu üçün əlbəttə uğur sayılır. Как futbolnaya soobshchestvo Azerbaydzhana podderzhalos svoboditel'nuyu operatsiyu v Karabakhe. Biz əlbəttə bu müharibə dövründə hər birimiz ancaq fikrimiz Qaraqabaxla bağlı idi, müharibədə idi. Çünki idman bizim ikinci sahədə idi, çünki bütün ölkəmiz hamımız oradan gələn xəbərləri gözləyirdik. Şükürlər olsun ki, sonluq bizim istədiyimiz kimi oldu. Qələbə qazanan tərəf biz olduq. Как ты думаешь, будет ли развиваться футбол в целом в Азербайджане и особенно в территориях освобождённых от оккупации? Mən də gələcəkdə oralar tam bərpa olundandan sonra, meydançalar hazır olundandan sonra ə, bir neçə beynəlxalq oyunu mənzə orada keçirmək daha məqsədəuyğundurlar. Bu mənim yəni təklifimdir. ki təklifimdir. Umuram ki federasiyada belə bir təklif irəli sürəcək ki, Millinin ya həssə bir klubumuzun Avroliga oyunları beynəlxalq oyunları orada keçilsin. Çünki ora gələn Əzəmə futbolçular, hakimlər, azarkeşlər Qarabağı daha yaxşı tanıyacaqlar və Azərbaycan torpağı o olduğunu daha, daha yaxşı anlayacaqlar. Bu cəhətdən məncə futbol həmin ərazilərin tanıtımı üçün çox böyük bir reklam olacaq. Duje, готовишься к отбору чемпионата мира по футболу 2022 в Катаре? Какие у тебя цели и что ты ожидаешь от командной игры? Anasından evdə oynadığımız oyunlarda azarkeşlerimizi sevindirməyə çalışacağıq. Çünki bundan əvvəlki oyunlarda da seçmə mərhələlərdə hər zaman hansısa bir ə, yığmanı ə, dünya çempionatına, Avropa çempionatına qatılmaqdan məhrum eləməşdik. Bu seçmə mərhələdə də görə bəxtimizə kim düşəcək? Yəqin ki, ya Serbiya olacaq, ya da İrlandiya olacaq. Tigral zadin iz luchih rossiyskih futbolnih komand FK Rubin И в составе этой команды ты выступал на очень крупных европейских соревнованиях. Э можешь рассказать про тот период? Z Rubindəki karyeram mənim üçün çox böyük bir təcrübə oldu. Azərbaycanlı futbolsun Rubin kimi kluba transfer olunması ölkəmizdə çox böyük belə səs-küy yaratdı. Cüz çox istərdim ki, qalım Rubində karyeram davam elətdirəm və orada iddialı getmişdim, oynamaq üçün getmişdim. E hətta Avropa liqada çıxış edən ilk Azərbaycanlı kimi də Azərbaycan futbolunun tarixına düşmüşəm. Düz o, Rusiya karyeram uğurlu alınabilərdi, amma ki müəyyən səbəblərdən çox təəssüf ki, yaxşı alınmadı. Amma Rubin məktəbi mənim üçün böyük bir təcrübə oldu və yenidən, yəni ki, futbol karyeramda gördüyüm, o, yaşadığım o təcrübə ilə karyeramda bəzi nöqtələrdə dönüş nöqtələri oldu. В 2018 году ты пережил э, один из самых сложных, э, можно даже сказать, трагедий в своей футбольной карьере. Э, получил травму. Yeah. Э, как ты переборол это и кто помогал тебе реабилитироваться во всем этом процессе? Я в отличие от других видов спорта средний возраст в футболе растет из года в год. Яркие тому примеры, легендарные футболисты ⁇ Златан Ибрагимович, Джануид Джабуфон, Кристиану Роналду, ему уже 35. Тебе всего 33 года. Nəyi planlaşdırırsan daha? Eee, hansı planların? Və planlaşdırırsanlıdı вообще в будущим, э, заниматься тренерством? Məndə açıq qarşıma məqsəd qoymuşam ki, bacardığım qədər futbol oynayım. Düzdür, elədir ki, idman elədir ki, zədələr hər zaman ə, ki, müəyyən çətinliklər yaradır sənə. İmkan verir ki, karyeran daha yaxşı yerlərə gedəsən, daha yaxşı nəsələr qazanasan. Amma əlbəttə bu dediyiniz idmançılar futbolçular üçün böyük bir ə, motivasiyadır çünki onlar İbrahimovun 39 yaşı var, Buffonun 42 yaşı var, Ronaldo, digər oyunçular da yəni ki bu sıraya daxil edilmirlər. Mən də əlbəttəki zədələr olmasa mən də fikirləşirəm ki ən azı ə, 4 il, 3 il bu müddət ərzində normal karyeramı davam etdirə bilərəm.